Biz insanlara İslamı təbliğ etdikdə, Quranın aydınlığı, onun necə mükəmməl, möcüzəvi və heyranedici olduğu haqda da danışırıq. Lakin bu, məsələnin yalnız bir hissəsidir. Yəni, çatdırılan kəlamın aydınlığı və mükəmməlliyi məsələnin yalnız bir hissəsidir. Kəlama etibarlıq verən, kəlamın özünün sonsuz mükəmməlliyi ilə yanaşı, onu çatdıranın güvən bəxş edən xasiyyətə və etibarlı şəxsiyyətə malik olmasıdır. Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm hələ Qurandan ayələr deməmişdən əvvəl belə, yəni Peyğəmbərliyindən əvvəl belə cəmiyyətdə ədalət, dürüstlük və mərhəmət rəmzi kimi tanınırdı. O, artıq güvənilir bir şəxs olduğunu insanlara göstərmişdi. İndi isə düşünək, güvənilir şəxsiyyət olmadığımız halda yalnız danışaraq, Quranın nə qədər möhtəşəm olduğu haqda kitabçalar hazırlayaraq İslamı necə təbliğ edəcək? Əslində biz ədalət naminə tam şəkildə çalışmırıq. Biz ehtiyacı olana qayğı göstərməkdə, yaxud özümüzə və ya başqasına edilən haqsızlığın bütün formalarına qarşı durmaqda nümunə olmuruq. Başqalarına zülm edildikdə biz səsimizi çıxarmırıq. Bu onların problemidir, başım dinc olsun deyirik. Lakin biri bizə gəlib şəxsimizə nəsə desə, etiraz etməyə o dəqiqə hazırıq. Bu ədalət deyil, bu egosentrik, yəni yalnız özünü düşünən mövqeydir. Bu isə bizi hər hansısa bir sıravi qrupdan fərqləndirmir. Çünki onların əsas marağı nədir? Özləri, ədalətin tərəfini tutmaq deyil. Rasulullah sallallahu aleyhi və səlləmin etdiyi isə bunlardan çox-çox uca idi. Məsələn, bildiyimiz kimi Ammar bin Yasir radiyallahu anhunun ailəsi işkəncəyə məruz qalıb öldürüldü. Bəs Rasulullah sallallahu aleyhi və səlləm onlara nə dedi? Biz terrorist deyilik, müsəlmanlara işkəncəyə yox, sizi yalnız tək Allaha inanmağa çağırırıq. Heç kimi incitmək niyyətində deyilik şüarları altında, aksiyalar keçirilirdimi? Xeyr, əksinə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onlara səbirli olmağı demişdi. Ammar bin Yasir və onun ailəsinə səbirli olmağı, onların mükafatlarının cənnətdə olacağını demişdi. Ancaq eyni zamanda Rasulullaha gəlib, Əbu Cəhil mənim pulumu qaytarmır deyən bir müşrikə Peyğəmbərimiz nə qarşılıq verdi? Müsəlmanların təqib olunduğu bir vaxtda həmin müşrik Rasulullah sallallahu aleyhi və səlləmdən kömək istəyəndə o müşriklə birlikdə Əbu Cəhlin evinə qədər gedib, bu insana borclusan, onun pulunu qaytar demişdi. Burada Peyğəmbərimiz kimin haqları uğrunda mübarizə etdi? Bəli, bir müşrikin. Quranda qız uşaqlarının torpağa basdırılması haqda ayə nazil olanda, söhbət müsəlman olanların qızları haqda getmirdi. Bu, qeyri-müsəlmanların və müşriklərin ailələrində baş verirdi. Diri-diri torpağa basdırılmış qız uşağı soruşulacağı zaman. Əslində bu onların problemidir demək olardı, amma elə olmadı. Quran ədalətə çağırış ilə gəldi. İstər müsəlmanlara, istərsə də qeyri-müsəlmanlara qarşı ədalətə çağırış ilə. Beləcə, Quranın çağırışının bu universallığı ona əlavə etibarlıq, güvən verir. Bu səbəbdən də İslam aləmlərə rəhmətdir, bütün insanlığa bir rəhmətdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.